Python ilə bağlı növbəti videomuzda hər birinizi salamlayıram, dəyərli izləyicilər. Əvvəlcədən bir məsələni təşəkkür qeyd etmək istəyirəm. Mənim hazırladığım Pythonla bağlı bu və digər video dərslər Miq imtahanlarına, sertifikasiya imtahanlarına hazırlaşan informatika müəllimləri üçün və Pythonu yeni öyrənməyə başlayanlar üçün nəzərdə tutulub. Başlayaq. Stringlər üzərində icra olunan ən sadə əməliyyatlardan biri də len əməliyatıdır. Bu əməliyyat sayəsində siz stringin simvollarının sayını tapa bilərsiniz. Gördüyünüz kimi a1 = kitab oxu yazılıb. b1 = len a1 və gəlin çap komandasını icra edək. print b1 və kodu işə salaq. Gördüyünüz kimi nəticə 9-a bərabərdir. Buisa odur ki, A1-də A1-in qiymətində daha doğrusu 9 dənə simvol var. 1 2 3 4 5 6 7 8 və 9. Əvvəlki dərslərdə də qeyd etmişdim indeksləmə zamanı və eyni zamanda indi gördüyünüz kimi len vasitəsi ilə simvolların sayılması zamanı mütləq boşluğu da nəzərə alırsınız. Belə, gördüyünüz kimi len sadə bir əməliyyatdır, keçirik stringlər üzərindəki digər əməliyyatlara. Hər hansı simvol və ya Mətn hissəsinin tapılması find komandasından danışacağıq. Deməli, gördüyünüz kimi A2 bərabərdir mən python öyrənirəm şəklində bir ifadə. A2-nin qiyməti budur. Və aşağıda gördüyünüz kimi mən bir neçə əməliyyat yazmışam. İlk öncə B1 bərabərdir A2.find python. Bu ifadənin mənası A2-nin tərkibindən python sözünün tapılması deməkdir. Amma burada indekslər əhəmiyyətlidir və mən vacib bir məsələni də qeyd edim. İndekslərlə bağlı mən daha əvvəl video hazırlamışdım. Bu hissəni yaxşı başa düşməkdən ötürü əvvəlcə həmin videoya baxmaq lazımdır. Ümumiyyətlə Pythonla bağlı ardıcıl şəkildə mən videolar hazırlamışam və kanalımda playlistlər hissəsində ardıcılıqla bu videolar yerləşdirilib. Yəni birinci videodan etibarən baxmaq lazımdır ki, hər şey daha rahat başa düşəsiniz. Find ilə işləyən zaman əvvəlcə indeksləmə bizə lazım olacaq. Yəni əvvəlki dərslərdə xatırladığınız kimi simvollar sıfırdan başlayaraq 0 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 və sair şəklində indeksləyirik. 14 15 belə davam eləyəcək. İndeksləmə xatırlırsınız, 0-dan başlayır. Və bundan sonra isə artıq find komandası icra oluna bilər. Ümumiyyətlə find komandasında hər hansı söz və ya ifadəni tapmaq istəyirsinizsə, bu zaman nə baş verir? Bu zaman həmin sözün ilk simvolunun indeksi cavab olaraq sizə qaytarılır. Fikir verin. Python-da ilk simvol P-dir və onun indeksi 4-ə bərabərdir. Gəl bunu yoxlayaq. Deməli, aşağı tərəfdən print b 2 yazıram və kodu işə salıram. Baxın bu da nəticə. 4. Yəni axtarılan sözün ilk simvolunun indeksi çap edilmiş oldu. Keçirik digər məsələyə. Gördüyünüz kimi burada c2 bərabərdir a2.find n yazılır. Burada önəmli bir məsələ var. N hərfi gördüyünüz kimi ifadədə bir neçə yerdə göstərilib, bir neçə yerdə mövcuddur. Yaxşı, əgər biz print c2 yazsaq, bu zaman nə baş verəcək? Baxın, burada da yenə indekslərlə işləyirik və qarşına çıxan ilk simvolun indeksini çap edəcək. Yəni baxın, burada da n var, burada da n var və burada da var. Gəlin belə eləyək, bu n hərflərinin indekslərini əvvəlcə qeyd eləyək. Deməli, indeksləməyə 0 ilə başlayırıq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 Deməli, n hərflərinin indeksləri fikirlərin n 2-ci indeksdə yerləşir, 9-uncu indeksdə yerləşir və 15-ci indeksdə yerləşir. 2, 9 və 15-ci indeks. İndi bunları qeyd eləyəcəm ki, yaddımızda saxlayaq. Deməli, 2-ci indeks, 9-uncu indeks və 15-ci indeksdə n hərfi mövcuddur. Belə olan halda, əgər biz C2-ni çap etsək, qarşısına çıxan ilk n hərfinin indeksini Python bizə göstərəcək. Yəni 2. İndi keçək digər bir məsələyə. Yaxşı, mən tutaq ki bu hissədən sonrakı ya da mətnin hər hansı hissəsindən sonrakı n-ni tapmaq istəyirəm. İndi baxaq d2-yə. d2 bərabərdir a2.find n, 3. Bu isə o deməkdir ki, 3-cü indekstdən sonra N hərfi axtarılır. İndi mən əvvəlcədən qeyd eləmişdim, təşkil indeksləri yazmayacağam. 9 və 15-ci indeksdə də N hərfi var. Burdakı N hərfinin indeksi 9, burdakı N hərfinin indeksi isə 15-dir. İndi gəlin D2-ni çap edək. D2 yazıram. Kodu işə salıram. Bax gördüyünüz kimi 9 indeksini bizə qaytardı. Yəni baxmayaraq ki, 3-cü indekstdən sonra 2 dənə N hərfi var, yenə də qarşıсына çıxan ilk n hərfinə bizə göstərdi. Keçək digər bir məsələyə. E2 bərabərdir A2 find n, 3 9. Bu nə deməkdir? 3-cü indeksdən başlayaraq 9-cu indekssə qədər 3-cü indeksdən başlayaraq 9-cu indekssə qədər n hərfinə axtarır. İndi gəlin E2-ni çap edək, baxaq nə çap olunacaq. E2 yazıram kodu işə salıram və nəticəni -1 olaraq qaytardı. Mütləq şəkildə yadda saxlayırsınız. Əgər axtarılan simvol qeyd edilmiş aralıqda yoxdursa, bu zaman cavab olaraq -1 çap olunacaq. Bunu negatif 1 nəticə olaraq da fikirləşə bilərsiniz. Yəni axtardığınız şey yoxdur mənasına gəlir. Gəlin bir indekslər ilə bunu başa düşməyə çalışaq. Deməli 0 1 2 3 boşluğun da indeksini yazmalısınız 4 5 6 7 8 və 9. Əvvəlki dərslərdən xatırlayırsınızsa, aralıqları verən zaman biz deyirdik ki, məsələn hər hansı indeks ilə işləyəndə A2-ni 5 yazırıqsa və ya digər bir yazılışlarda biz qeyd edirdiki, ilk göstərilən indeks götürülür, amma sonuncu indeks götürülmür. Bax, burada da eyni məntiq işləyəcək. Yəni biz 3-cü indekstdən etibarlanan 3-cü indeks boşluqdur. Başlayırıq və 9-a qədər, 9-un özü daxil deyil. Bax 9-a qədər. Artıq n hərfinə axtarırıq. Bəzən burada qarışdırırlar, fikirləşirlər, 3 daxil deyil və ya 9 daxil deyil, yaxud da hər ikisi daxildir. Bax 3 daxildir. 9 isə daxil deyil. 9-a qədər anlamına gəlir. Bunu əslində yox deyə də bilərik. Gəlin belə bir kodun üzərinə dəyişiklik eləyək. Burada 9-un əvəzinə 10 yazaq. Və indi fikir verin, kodu işə salıram. N hərfinə axtarırıq və 9-cu indeksdə olan bu N hərfinə bizə göstərdi. Və ya bunu təzədən qaytarıb 9 olaraq dəyişdirək və kodu işə salaq, yenə bayaqki kimi -1 qaytaracaq bizə. Və indi burada 3-ün əvəzinə 2 yazaq. 2-dən başlasam, baxın, 0 1 2. 2-ci indeksdə N hərfi var və 2-nin daxil olub-olmadığını mən yoxlamaq istəyirəm. Kodu işə salıram. Gördüyünüz kimi 2 çap olunur. Beləliklə biz artıq tam əmin olduq ki, bu şəkildə yazılışda ilkin indeks daxildir, sonuncu indeks isə daxil deyil. Yəni burada məna 2-dən başla 9-a qədər n hərfinə axtar anlamına gəlir. 2-dən başla dediyinə görə ikinci indeksdə olan n-i tapdı. Amma təkrarən deyirəm, əgər burada 3 yazsaq və 9 yazsaq 3-dən başlayacaq. Bax bu boşluqdan başlayıb bu o hərfdə daxil olmaqla bu aralıqda N hərfinə axtaracaq. N hərfinə tapa bilmədiyinə görə də cavabı -1 kimi bizə göstərəcək. Keçirik digər kodumuza. F2 bərabərdir A2.find k. Bu siyahıya fikir verin, burada k hərfi yoxdur. İndi F2-ni çap edək. Yenə eyni cür Python bizə -1 cavabını qaytaracaq. Yəni axtardığımız simvol A2-nin tərkibində mövcud deyil. Bax belə. Bu da find komandası idi. Ümumiyyətlə siz bu komandaların mahiyyətini başa düşməklə bərabər həm də yazılış qaydalarına baxmalısınız. Məsələn, baxın len a1 bu bəsit bir formada yazılışdır, amma finddə biraz vəziyyət dəyişir. a2.find yazılış qaydası biraz daha fərqlidir. Və daha sonra mötərizədə nəyin axtarıldığını qeyd edirsiniz. Və mən əvvəlki videolarımda bu dizdən istifadə etmişəm. diz koddan kənar hər hansı bir qeyd yazmaq üçün istifadə edə bilər. Və 3 dənə dırnaqdan da koddan kənar qeydlərin yazılması üçün istifadə edə bilərsiz. Davam edirik. Baxaq görək növbədə nə var? Növbədə simvolların sayılmasıdır. Simvolların sayılması. Baxın, len bütün simvolları sayır, amma amma count vasitəsilə siz hər hansı konkret seçdiyiniz simvolun sayını tapa bilərsiniz. A üç Kitab oxumaq çox faydalıdır. A3 bərabərdir. Kitab oxumaq çox faydalıdır. B3 bərabərdir A3.count A. Bu deyir ki, A3-ün daxilində olan A hərflərinin sayını tap. Baxın, gəlin çap edək, nəticəyə baxaq. print B3. Və kodu işə salaq. 4 1 2 3 4. Təbii ki, digər simvollar üçün də, məsələn, o hərfi üçün yoxlayaq. Digər simvollar üçün də bunu edə bilərsiz. O hərflərini saysın. Kodu işə salıram. Və 2 dəm də o hərfi var imiş. Burda və burda. Belə. Bu da count, saymaq. Yəni len bütün simvolları, count isə sizin seçdiyiniz simvolu sayır. Və növbədə strip komandası var. Strip stringlərin önündə və arxasında olan boşluqların silinməsi üçündür. İndi mən çap komandasını icra edəcəm. Boşluqlarda belə bir e, məsələ var ki, boşluq onsuz da gözlə ilə görsənmir. Yəni indi ön tərəfdə baxın və arxa tərəfdə belə boşluqları siz görə bilirsiz, mən bu şəkildə qeyd etdikdə. Və print B4 yazaq. Artıq strip komandasının tətbiqindən sonra sözün, daha doğrusu, ifadənin önündə və arxasında olan boşluqlar silinəcək və təkcə ifadənin özü qalacaq. Hə burda diqqət edin, bəzən soruşurlar ki, bu ortada olan boşluqda silir. Ortada olan boşluqla bu komandanın işi yoxdur. Bu sadəcə ifadənin ən əvvəlində, məsələn, 3 dənə boşluq burada var, 1 2 3 dənə boşluq axırda var. Bu öndə və arxada olan boşluqları silir. Yəni funksiya bununla ibarətdir. Sadə bir komandadır. Çox üzərində qalmayacam. Və gəldik replace komandasına. Word proqramında da böyük ehtimalla ki, bu komandadan istifadə edirsiniz məsələn hər hansı hərfin dəyişdirilməsi. A5 bərabərdir vətənim yazılıb gördüyünüz kimi. Təəssüflər olsun ki, hələ də bizdə bəzilərimizdə belə adət qalıb. Öz şifrələrimizdən istifadə etmirik, e və ya digər a hərfinin əvəzinə e və ya digər hərfləri yazırıq. İndi gəlin təsəvvür edək ki, belə bir problem qarşımıza çıxıb və bunu düzəltmək istəyirik. Python-da necə eləyə bilərik? Replace komandasından istifadə edirik. Deməli, A5 bərabərdir vətənim yazılıb gördüyünüz kimi. B5 bərabərdir A5.bu da eyni qaydada nöqtə ilə yazılır replace əvəzlə. Nəyi əvəzlə? Nə ilə əvəzlə? Əvvəlcə əvəzəmək istədiyimiz simvolu yazırıq, e hərflərini əvəzlə. İndi e, nə ilə? A hərfləri ilə. Və gəlin çap edək. print b5 yazıram, kodu işə salıram və bu da nəticə. Vətənim. Artıq söz düzgün formada çap olundu. Davam edək. Bu da sadə bir əməliyyatdır. Əsas yazılış qaydasına diqqət edin a.5. Nöqtə, yəni dəyişənin adı. nokta komanda. Əvvəlcə nəyi əvəzləyəcəm və nə ilə əvəzləyəcəm. Ardıcıllığı yadda saxlayım. Və salam. Sadə formada bu kodu da icra edə bilərsiz. Capitalize komandası vasitəsilə stringin ilk hərfinə böyük yaza bilərsiniz. Gördüyünüz kimi a6 = mən python öyrənirəm, b6 = a6.capitalize yazılıb və gəlin print komandasından istifadə edib nəticəyə baxaq. Kodu işə salıram. Və indi diqqət edin. İfadənin ilk hərfi böyük yazıldı, digər hərflər isə olduğu kimi qaldı. Yəni ilk hərf böyük, digər hərflər isə kiçik yazılır. Bu komandanın tətbiqindən sonra. Növbədə bütün hərfləri böyük yazmaq üçün istifadə edəcəyimiz upper komandası mövcuddur a7 = mən python öyrənirəm. Burada diqqət eləyin. Mən sözü və python sözünün ilk hərfləri böyük yazılıb. Gəlin daha çox görək upper komandasından sonra nə baş verir. print p17 yazdığımız kodu işə salırıq. Və baxın, bu da nəticə. Demək ki, upper komandasından sonra bütün simvollar böyük olacaq hərflərinin hamısını böyük hərflə nəvəz etmiş olduq. Və lower komandası. Bu komanda ilə bütün hərfləri kiçik yaza bilərsiz. A8 bərabərdir mən python öyrənirəm. Gördüyünüz kimi mən sözünün birinci hərfi, python sözü isə bütün hərfləri böyük yazılıb. Və indi lower komandasından sonra nə baş verəcək? print p8 yazdıq kodu. İşə salarıq. Və Nəticə. Bütün hərflər kiçik yazıldı. Mənim burada sizə göstərdiyim komandalar yazılı formada İnformatika plus video dərslər kitabında mövcuddur. Həmçinin kitabın son nəşrində Python ilə bağlı həm mövzuların izahı, həm video izahlar yazılı şəkildə QR kodlar vasitəsilə video izahlar da var, həmçinin testlər də mövcuddur. Bundan əlavə, xüsusilə bu qeyd etdiyim Miq və sertifikasiya imtahanlarına hazırlaşanlar üçündür. Nəzəriyyə kitabından mövzuları öyrənə bilərsiniz. Videolar vasitəsilə yenə də daha dərindən öyrənmək üçün videolardan da istifadə edə bilərsiniz. Test toplus kitabından istifadə etməklə də testləri işləyə bilərsiniz və biliklərinizi dərindəşdirə bilərsiniz. Ümid edirəm ki, bu və kanalda olan digər videolar sizlər üçün faydalı olacaq. Növbəti videolarda görüşərik. Sağ olun.